ülkede, her dinde anılmakta o şöhret. Her gülbede, çaşanede, viyanede iblis, hep kerbede, bütmanede, meyhanede iblis. Herkes merdin der, fakat eyler yine nifret. Herkes bana sadık kulken beslere davet. Lakin beni tehdir eden ey emreh miskin. Oldum çok sallat sallat bil nefsine yemin. Pencemde dem aldım ezilim kıpırlacaksın. Daim ayak altında sönüp mehdi olacaksın. Ben sizden emin ol, size rehberlik eden var. Kan düşüren, ateş savunan kirli krallar. Şahlar, ulu kaganlar, o çılgın derebeyler. Altın ve kadın düşkünü divane bebeyler. Mintiyle duran Türk'ü siyasiler. O her an mesele çıkaran, yol ayıran kadim eryar. Onlar, evet onlar sizi çeyletmeye kafi. Kafi sizi kahretmeye, mehvetmeye kafi. Ben terk ederim sizleri her an, deme lazım. İçten gelerek heçliğe olmam beyvazim. Haydi biz nedir? Kim hayaletlenen bayiz? Ya herkese hain olan insan nedir? İblis! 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 Sırdaş. 1969. yıl. Babam ve anam elimden tutarak beni Hüseyin Cavid adına 132 nömrəli məktəbə gətirirlər. Və mən həmin ili birinci sinifə gedəcəyəm. Artıq bir neçə ildir ki, bu məktəb Hüseyin Cavidin adını daşıyır. Bakının ən möhtəşəm və ən məşhur məktəblərdən biri Hüseyin Cavidin adını daşıyan məktəbdə 10 il mən orta təhsil aldım. Məktəbdə oxuyarkən birinci sinifdə olanda əvvəl dəftərimin üstünü anam yazardı Hüseyin Cavid adına. 132 nömrəli orta məktəbin şagirdi, birinci sinif şagirdi. Yazmağa başladıqdan sonra özümüz bütün dəftərlərimizin üstünə Hüseyin Cavidin adını yazardıq. Bir neçə ildir ki, bu məktəb 134 nömrəli məktəblə birləşərək yeni bir liseyə yaranıb. Amma yenə də mənim könlümdə həmin o hiss var. Hüseyin Cavidin adı bu məktəbin şagirdi kimi həm də mənim qəlbimə yazılır. Elə isə əlaqədar təşkilatlardan xahiş etmək istərdim bir vətəndaş kimi. Lütfən, Hüseyin Cavidin adını yenə bu məktəbə, bu liseyə qaytarılsın. Zənnimcə, bu həm də çox böyük ədalətdən xəbər verərdi. Əziz sirdaş həvəskarlara, yaxın əyləşin. Biz bugünkü verilişimizi dahi Azərbaycan dramaturgu şairi, gözəl bir insana, şəxsiyyətə, əsl Azərbaycanlı Türk kişisinə həsr etmişik. Bu Cavid Əfəndidir. Onun keçdiyi həyat yoluna qısaca nəzər salacaq və maraqlı məlumatlarla sizinlə bölüşəcəyik. Cavidin adı ilə bağlı olan yerlərə baş çəkəcəyik və onun evinə qonaq gedəcəyik. Bir daha sizi Hüseyin Cavidə həsr etdiyimiz buraxılışa baxmağa dəvət edirik, sirdaş olaraq. Pərtoğlu. Bəli, baba. Sən indi evin kişisisən. Anandan, bacından müğayət ol. Diqqətin həmişə Turanın üstündə olsun. Dərslərindən də qalma. Sağlı olsun, yenə görüşərik. Atam olduqca həssas, qayşır, səmimi insan idi. O bizim dərslərimizi, mütaliəmizi diqqət yetirir, nəzarətində saxlayırdı. Oxuduğumuz kitabların mövzusu ilə hərənin öz yaşına uyğun kitabları oxumasını həmişə nəzarətində idi. Həm də həssaslığı
son derece çok idi. Ona göre ki o seherler bizi derse özü yola salardı. ...1918. il... Bakıda erməni-müsəlman qırğını gedir. Həmin o mart ayında Hüseyn Cavid təxminən buralarda yerləşə biləcək Təbriz mehmanxanasında yaşayırdı. Mən ehtimal edirəm ki, bu mehmanxana bu giriş qapılarından içəridə yerləşirdi onların. Karvansara üslubunda tikilməsi məlumatı var. Təəssüflər olsun ki, Təbriz mehmanxanasının yerli tarix yadında saxlanmayıb. Ermənilər onu həbs edirlər bir dəstə digər azərbaycanlı ilə. Yolu keçirirlər və Sabir bağına tərəf gəlirlər. Orada bir boşluq var idi. Həmin bu yerdə Cavid Əfəndi onu həbs edən ermənilərə deyir, nə edəcəksinizsə burada edin. Əskər, onu həbs edən əskər qəzəblənir. Nə isə etmək istəyəndə özü gülləyə tuş gəlir və əsirlərin yanında yerə yıxılır. Əsirləri toplayıb Mayılov teatrına, indiki operanın binasına aparırlar və bir neçə gün orada saxlayırlar. Daha sonraki günlərdə əsirlər azad edilir. Cavid Əfəndi ölümə çox yaxın olsa da bəraət qazanır. Birinci bəraəti idi bu. O hələ yaşayacaqdı, yaradacaqdı və adını Azərbaycan incə sənətinə, mədəniyyətinə böyük hərflərlə yaza biləcək əsərlər yaradacaqdı. Hələlik isə 1918-ci ildə o ölümün bir addımlığındadır. Səhraları sarsıtmada vulkan. Sevlər kimi axmaq da qızıl qan. Canlar yakar, evlər yıkar, insan. İstiqlaliyyət küçəsindəki bu əzəmətli mülk Hacı Zeynalabdin Tağıyev tərəfindən Qız Məktəbi üçün inşa edilmişdi. 1918-20-ci illərdə Azərbaycan Cumhuriyyətinin parlamenti bu binada yerləşirdi. İnqilabdan sonraki dövrlərdə isə burada Darül Müəllimin adlı məktəb fəaliyyət göstərirdi. Binanın 3-cü mərtəbəsində bu müəllim ocağında dərs deyən insanlardan bir neçəsinə mənzil də vermişlər. Cavid Əfəndi 1920 və həbs olunana qədər, 37-ci ilə qədər bu binada yaşayıb. Maraqlıdır ki, bu binanın ümumiyyətlə tarixi ilə bağlı həmin dövrdə çox maraqlı hadisələr olmuşdur. Məsələn, qapının gözətçisi olan çox zəhmli bir insanın qorxusundan sonralar Azərbaycanın görkəmli şəxsiyyətlərinə çevriləcək və o zamanlar Darül Müəllimində təhsil alan və Cavidin şagirdləri, tələbələri olan bir sıra insanların maraqlı xatirələri var. Bu xatirələrlə içəridə Cavid Əfəndinin mənzilində sizə bəzi məlumatları çatdıracağım. Hələlik isə bu tarixi qapıdan içəri keçək, 3-cü mərtəbəyə qalxaq və 17 il ərzində Cavid Əfəndinin mənzili olmuş bir yerlə sizi tanış etmək istəyirəm. Bax, beləcə Cavid Əfəndi qapını açıb içəriyə keçərdi. 1920-ci ildən 37-ci ilə qədər, həbs olunana qədər onlar bu mənzildə yaşayıblar. Həyatının ən maraqlı dövrləri təbii ki, bu mənzildə keçib. Bu mənzildə olan müəyyən əşyalar Cavid Əfəndinin dövründən günlərimizə qədər gəlib çatıb. Mən onlarla sizi tanış edəcəyəm, amma hələlik onun şəxsi fotoları və ailə fotoları burada öz əksini tapır. Ailənin xoşbəxt günləri və irəlidən gələn o böyük fəlakətlərdən hələ tam xəbərsiz olduqları dövrdə çəkdirdikləri fotolar. Bu isə Cavidin ömürgün yoldaşı Mişkinaz xanımın portretidir. Çox gözəl və dəyərli əsərlərdən biridir. Bilirsiniz ki, Cavid Əfəndinin əsl soyadı Rəsizadə idi və onun yaxın qohumları arasında bizim yaxşı tanıdığımız bir insan da var. Bu fotoşəkil Ərtoğrulun əmsi oğlu və yaxud da Cavid Əfəndinin qardaşı oğlunun fotosudur.
Tahir Rəsizadənin. Tahir Rəsizadə Azərbaycan Respublikasının baş naziri Artur Rəsizadənin atasıdır və o Ertuğrul'la çox yaxın idilər. Və həmin o repressiya dövrlərində, yəni 37-ci ildən sonraki dövrdə ta Ertuğrul vəfat edənə qədər və Tahir həlak olana qədər bu ailəyə ən böyük dayaqlardan biri olmuş insanlardandır. Cavidlər üçün ən önəmli olan insanlardan biri də Allah rəhmət eləsin. Bu masada Mişkinaz xanımın foto şəkli Cavidi xatırlayarkən deyə xatirə kitabı var. Ümumiyyətlə, kitablar bu mənzildə əskik deyil. Çünki Cavid Əfəndinin özünün də öz zamanından qalma kitablar var. Baxmayaraq ki, bu kitabların bəziləri Cavid Əfəndi tərəfindən satılmağa məhkum olunmuşdu. Bu barədə mən sizə irəlidə məlumat verəcəyim. Bu isə tarixi bir sandıqdır. Cavidlərin sandığı. Hələ Naxçıvanda ikən o mövcud idi və bir gün Cavidin evlənmə məsələsi gəldikdə və bacısının onun üçün Mişkinaz xanımı görərək, bəyənərək ona bu barədə məlumat verməsindən sonra evlərinə dəvət etmişdi və Cavid bu sandığın arxasından gizlincə Mişkinaz xanıma tamaşa etmişdi. Maraqlıdır ki, ilk dəfədən onu bəyənməmişdi, çünki yaxşı görə bilməmişdi. Və daha sonra yenidən onu evə dəvət etməli olurlar. Və bu, ikinci dəfədən sonra Cavid Mişkinaz xanımı bəyənmişdi və onlar ailə həyatı qurmuşdular. Hər gülün cahanda bir ahəngi var. Hər əhli halın bir qibləgahı var. Hər kəsin bir eşqi, bir Allahı var. Mənim tanrım gözəllikdir. Sevgidir. Bu kitab rəfi Cavid Əfəndinin dövründən qalmadı. Onun özünün sağlığında istifadə etdikləri bir dolabdır. İçəridə gördüyünüz bu əşyalar isə bizi kövrəldəcək və düşündürəcək bir eksponatlarla boldu. İş ondadır ki, Cavid 37-ci ildə repressiya olunda, həbs olunduqdan və Sibirə sürgün olunduqdan sonra ailənin demək olar ki, yaşamağa maddi imkanı çox az olur, çox məhdud olur və çox qeyrətli qadın olan Mişkinaz xanım toxuculuq fabrikində müəyyən sifarişlər götürür, axşamlar evladlarını yuxuya verdikdən sonra və qonşuluqlarında sakitlik düşdükdən sonra bax, bu maşınla gördüyünüz bu əşyaların bəzilərini tikər və sonra onları aparıb toxuculuq fabrikinə təhvil verər və ailəni dolandırmaq üçün həmin o çox kiçik məbləğdən istifadə edərmiş. Hətta bəzi məqamlarda vəziyyət o dərəcədə kritik həddə çatır ki, o iş görmək üçün həvəsi olmadıqda belə, bəs səhər uşaqlarıma nə yedirdəcəyim fikri ilə özünü məcbur edir, yuxudan qalxır və yenidən lampa işığında bu tikiş maşının arxasına keçir və səhərə qədər yorulmadan toxuyarmış, tikərmiş və beləcə evladlarına çörək pulu qazanarmış.